Arkadaşların dərslərində bu uşaq mövzularına az toxunulur. İstəyirsən ki, uşaqla həlim olasan, boşluq olur. Yox, sərt olanda biz İslamı yaşayırıq, bu da alanmır. Yəni, mən də istəyərəm ki, hər şey qaydasında getmək üçün onun da könlünü almaq, hətta bu tərəfdən də lazımı qədər ibadətləri və yaxud etdiyi hərəkətlər yerində olsun. Yəni, çox xahiş edirəm, dərslərdə önəm verəsiniz. Yəni, bütün elm əhlinə deyərəm ki, yəni, bizə köməyi var bunun ki, ziyanı yoxdur ki, ən çox. Yaşlı nəsil bilir haradasa nə hiss edəcək. Uşaqların boşluqları həddən artıq çox olur. Tətillərdə tamam çox olur. Həm elə, həm də ki, bizim onlarla müamiləmiz necə olmalı, elə demək istəyirsən? Bəli. Tam başa düşdüm sizi. Baxın, Allah sizdən razı olsun. İbn Qayyim rahimehullah bu uşaq tərbiyəsi ilə bağlı gözəl nəsihət edir. Gözəl tövsiyə edir. Deyərdim ki, bunu bizdə bir məsəl var ya, bu qulağına sırq elədən. Bəzi onları tana dillə, bəzi onları sırq edirlər. Bunları biz qulaqlarımızdan sırq eləməliyik, vallahi ki. Bilirsiniz nə deyir? Deyir ki, uşaq tərbiyəsi 3 mərhələdən ibarətdir. Diqqətli olaq bura. Bir-bir sayaq. Birinci mərhələsi 1 yaşından 7 yaşına kimi. İkinci mərhələsi 7 yaşından 14 yaşına kimi. Üçüncü mərhələsi 14 yaşından 21 yaşına kimi. 21 yaşına kimi. Məfhum oldu mərhələlər. 1-dən 7-yə kimi, 7-dən 14-ə kimi, 14-dən 21-ə kimi. İndi bu 3 mərhələdə necə eləməliyik? Valideynlər uşaqları ilə nə cür müamilə etməlidir? Ona görə ki, bu müamilələr olunmalıdır ki, uşaqlar cəmiyyət üçün salih evlatlar yetişsin. Bunu demək istəyirsə, elə deyilmi? Baxın, buyurur ki, rahiməhullah, 1 yaşından 7 yaşına kimi olan mərhələdə uşağa ancaq rəhmət, məhəbbət, sevgi, mərhəmət, ancaq bunu bəsləmək lazımdır. Başını sığallamaq, öpmək, qucaqlamaq, bağrına basmaq. Uşağın, belə deyək də, ancaq bizə təbiri doğrusu nazı ilə oynamaq. 1-dən neçə kimi? 7 kimi. Əksər müsəlmanlar elə başa düşürlər ki, hətta bu 7-8 yaşında da olur belə, 9 yaşında. O uşaq həddi bula çatmayana kimi də. Gəlir, deyir ki, misal üçün, şikayət edir, deyir ki, oğlum deyir, namaz qılmır və namaz qılmayıb, mənə yalan danışır, deyir. O yalan danışmır, subhanallah. O xəyallarında olanlar danışır. Vallahi, o uşaq heç vaxt yalan danışır. O, biraz böyüyəndən sonra və ya uşaqdan soruşsan ki, yalandan deyirsən bunu, biraz böyüyəndən sonra. Deyir, ona danışsan, nə yalan? Heç vaxt belə uşaqlar yalan danışmırlar. Onlar xəyallarında, bunlar alimlər danışırlar, bunları elm əhli deyir də. Xəyallarında olan məsələləri deyir. Misal üçün deyir ki, namaz qıldım, və yaxud filan şey elədim. Heç görürsünüz ki, bunun yalanla əlaqəsi yoxdur. Bəzi atalar hikmətsizlik edirlər, Allah hamımız bağışlasın. Elə fikirləşir ki, uşaqlar yalan danışırlar, uşağı döyürlər. Əslində bu cürə doğru deyil. Bu birinci mərhələ. Uşağa 7 yaşına kimi necə eləyəcək? Ancaq məhəbbət, mərhəmət, sevgi, bu cürə bu şeylər bəsləyəcək ki, uşaq nədir? Uşağı əl almaq üçün. 7 yaşından, subhanallah, görün nə deyir? 14 yaşına kimi deyir? O uşağı deyir, elə bəsləməlisən ki də, elə böyütməlisən ki. Çünki deyir, bu 3-cü mərhələdə 21 yaşına kimi, 14-dən 21 kimi. Ya sənə düşman olacaq deyir, ya da sənə dost olacaq. Vallahi, təcrübə də bunu göstərir, Allah akbar. 7 yaşından 14 yaşına kimi artıq onunla böyük kimi rəftar edilsin. Artıq 10 yaşı var, 11 yaşı var. Misal üçün, sizlərdən biriniz bu cürə təcrübədən keçirin. Uşaqlarınız, misal üçün, qayıtmışıq və deyirsən, ay Zeyd, ay Həsən, ay Əhməd, gəl bura səninlə işim araya olur. Gəlirsən, otuzdurursan, deyirsən ki, bax, filan bir iş görmək istəyirəm. Sən nə deyirsən, sənin rəyin nədir? 10 yaşı, 11 yaşı var da, böyük uşaq. O da fikirləşir, deyir, atama bax, məndən rəy soruşur. Fikrimi çatdıra bilirəm. O deyir ki, deməli, artıq mən nədir? Böyük adamım ki, atam məndən rəy soruşur. Deyir, hə, ata, bunu belə eləyərik. Deyirsən, hə, bəyəndim sənin fikrini, yaxşı deyirsən. Başqa bir gündən sonra, başqa bir neçə vaxtdan sonra onu özünlə rihlərə aparırsan. Xüsusən də elm məclislərinə gəzdirirsən. Böyüklər kimi də, maşınla gedəndə, maşınla gedsə, qabaqda otuzdurursan. Sizin artıq böyük olansan da, sən burada otur. Nəsə lazım olsa, mən səndən soruşum, sən məndən soruş. Onunla belə kişi kimi rəftar edirsən də, artıq o da özünü kişi kimi hiss eləyir. Böyüyür axı, 11 yaş, 12 yaş, 13 yaş, 14 yaş, artıq bu böyük uşaq. Sən onu elə hazırlamalısan ki də, ondan sonra dedi ki, nə deyir, İbn Qayyim rahimehullah, deyir ki, 14-dən 21-ə kimi deyir, ya sənə deyir, uşaq düşmən kimi böyüyür deyir, ya da ki, deyir, nə deyir, dost kimi. O 7 ilə 14-ün arasında siz deməyin, bunu eləmişsən ki, subhanallah. Uşağa bir şey pərt eləmişsən, qışqırmışsan, acılamısan, qəlbini qırmışsan, deməsən, ay, atam mənə şey eləmir, imkan vermir. Gedir başqa yerlərdə axtarır bu sevgini istəyir, düzdür, Allah qorusun. O sənə nə olur? Biraz böyüyən kimi, belə deyək də, başqa ağızdan kimi deyər ki,
atamla alınmadı. Gedirəm Əhmədin Muhammed yanına. Gedir özlərinin qarinlər axtarma, dostlar axtarma. Gedir qoşulur, Allah qorusun, ya yaxşı olur ya da nədir? Pis olur. Amma o 14 ilə, üzr istəyirəm, 7 ilə 14-ün arasında o sən onu böyüdürsən kişi kimdə? Sən onu arxayın olsan, yəni belə deyək də, sən misal üçün qızlar varsa, bazılar deyirsən ki, bax, bacılardan ehtiyat olmalıdır, bunlar sən əmanəti, anadan ehtiyatlı olmalısan, mən ehtiyat olmayanda, bax, sən kişisən evdə. Belə şeylər o özünü kişi kimi aparır da. Artıq bu uşaq formalaşır. 14 yaşdan sonra deyir, yox, mən atamdan nə istədim, o məndən mənə atqaz eləmədi, atama dedim ki, filan şey aldı mənə, yəni dində halal olan şeylərdə. Və bu cür müamilələr olanda Allahın izniyle uşaqlar inşallah ki, nədir? Salih olur. Sonra bu vaxtda bir dərsimiz var idi. Allah bizdən qəbul etsin. Uşaqların tərbiyəsi olduqca qəliz. Xüsusən də bu vaxtda. Allah korusun. Bilirsiniz bu vaxt niyə görürəm? Çox qəliz həqiqətən. Allah korusun. Hamımız da istəyirik ki, evladlarımız salih olsun, düzdür? Yəni, heç bir kəs deməz ki, mən istəmirəm evladım salih olsun, düzdür? Elə bir adam var mı? Elə bir müsəlman yoxdur yer üzündə. Bunun üçün də Allaha dua etmək lazımdır. Bu qəliz məsələni asanlaşdırmaq üçün Allahın izniyle mütləq dua eləmək lazım. Allah subhanahu wa ta'ala bizim üçün açıq qapı qoyub. Nə qapısıdır bu? Dua qapısı. Gecə gündüz vallahi. Allaha səcdələndə. Allaha dua et ki, Allahın evlatlarını salih elədin. Ola bilsin ki, sən bu uşağın salihliyini görməyəcəksən. Dünyavi dəyişib gedəcəksən. Amma bir vaxtlar gələcək, sənin duaların nəticəsi olacaq. Vallahi. Sən dünyavi dəyişəndən sonra o evlatların salih olması da sana fayda verəcək. Sən amma dualarını əks eləmə. Və qalə Rabbukum ud'uni əstəcib ləkum. Allahın vədi var. Rəbbiniz dedi, mənə dua edin, sizə cavab qaytaracam. Allah bütün müsəlmanların evlatlarını salihlərdən etsin.